18-ci tapşırığa baxırıq. Bankdan 10.000 manat kredit alan müştəri aylık 1,5% kredit faizi ödəməlidir. Bankın müqaviləyə görə bu pulu müştəri faizi ilə birlikdə 18 ay ərzində banka ödəməlidir. Müştəri ayda banka neçə manat ödəməlidir? Cavabı manatlıqlara qədər yuvarlıqlaşdırın. Demək ki, əvvəlcə 10.000 manat kreditin 1,5%-ni tapmaq lazımdır. Bunun için 10.000-i vurarıq 15'e, bölərik 100'e. Alarıq ki 150. Demek ki aylık 150 manat bank faizi verecektir. 18 ay ərzində ödəməlidir. Deməli biz artık bilirik ki 10.000-i 18'e bölərik. Yəni 10.000 manatı 18'e bölərik. Ki bir aya neçə manat düşür götürdüyüm məbləğ. Və hər ay götürdüyüm məbləğdən bir hissə ödəməklə bir də bu pulun faizin gəlmək lazımdır. Faizlə birlikdə ödəyəcəkdir hər ay. Yəni bir ay üçün 150 manat əlavə ödəyəcək nəzərə tuturuq. 10.000-i 18'ə bölsək bir ayda götürdüyü pulun bir hissəsini nəzərə alarıq. Və buradan da təxminən 700 5 tam dövrdə 5 ədədi alınır. Burada isə cavabı manatlıqlara qədər yuvarlaqlaşdırın dediyi üçün alarıq 700 təxminən 706 manat. Demək ki bankdan hər ay müştəri 706 manat bu şərtlə pul ödəməlidir. 19-cu tapşırığa baxırıq. Bank kart istifadəçisindən 0,5% xidmət haqqı tutur. İstifadəçi kartdan hər ay ən azı 400 manat pul çıxararsa, 3 ay ərzində nə qədər xidmət haqqı ödəməlidir? Demək, baxaq, görək bir aya 0,5% xidmət haqqı tutur. Bir aya nə qədər pul tutar? 400-ü vurarıq 0,5-ə, yəni 400 manatın 5%-ini, 0,5%-ini tapar görək bir aya nə qədər pul tutur? Bunun için 400-ü 0,5-ə vurub 100-ə bölərik. Buradan alalım ki 2. Demek ki, her ay 2 manat tutur. 3 ay ərzində ne kadar tuttuğunu tapmaq için. 1 aya 2 manat tutursa, 3 aya tapmaq için 3'ü 2'ye vurarak anlayacak 6 manat. Demek ki, 6 manatı 3 ay ərzində xidmət için ödəməlidir. 20. Bank kənd təsərrüfatında çalışan fermerlərə illik 8% kredit verir. Fermer bankdan 20 manat kredit aldı və 1 il ərzində bu krediti qaytarmalıdır. Fermer banka ayda neçə manat ödəməlidir? Eyni ilə 18-ci tapşırığın oxşarıdır. Yəni, əvvəlcə baxa görə 20.000 manatın götürülən məbləğin 8% nə qədərdir? Yəni, illik 8%-nə verilir. Yəni, 20.000-i bölərik, vurarıq 8-ə, bölərik 100-ə. 20.000-i 8%-ni tapsaq, alarıq 1600. Demək ki, 20 manat alsa, 20.000 manat. Bu illik 1600 manat da üzərinə gələcəkdir, əlavə ödənir. Cəmi birlikdə, yəni götürdüyü pul və faizi ilə birlikdə bu müştəri, fermer, banka nə qədər pul ödəməlidir? Bunu tapmaq üçün 20.000 ilə 1600-ü toplayarak alınacaq 21.600 manat. Demək ki, fermer banka cəmi 21.600 manat pul ödəməlidir. Aylıq nə qədər ildə bu qədər ödəməlidir? Aylıq nə qədər ödədiyini tapmaq üçün 1 il ərzində dediyim üçün, yəni 1 il 12 aydır bunu bilirik. Ona görə 21.600-ü bu 1 ildə olan ayların sayına bölərik, 12-yə bölərik. Görək hər ay üçün nə qədər düşəcək? Alınacaq 1800 manat. Demək ki, fermer hər ay 1800 manat banka pul ödəməlidir. 21-ci tapşırığa baxırıq. A bankının 3 aylık kredit faizi 9%. Yəni A 3 ay 9%. B bankı B illik, yəni 12 ay 24%. C bankı 6 ay 15%. Bu banklardan hansı kredi şərtləri daha əlverişlidir? 15.000 manatın hər biri bu bankda illik krediti neçə faizi neçə manatdır? Əvvəlcə baxaq görək, deməli A bankı üçün 15.000 manatın aya bir ayına nə qədər pul düşər və sonra isə bir il üçün nə qədər pul düşər? 15.000-i vurarıq 9-a. Yəni 9%-ni taparıq 3 ay deməli üçün bölərik 100-ə. Alacaq 1350. Demək ki
3 aya 1350 manat pul ödəməlidir. 3 aya 1350 ödəyirsə, 1 aya ödədiyini tapmaq üçün 3-ə bölərik. Əlavə, deməli, banka əlavə qaytaracaq pulu. Bölərik 3-ə alınacaq 450. Demək ki, 3 ay ərzində hər ay ən azı, deməli, 450 manat əlavə faiz ödəməlidir. B bankına baxsa, B bankında olacaq 15.000'in 24 faizini tapar. Vurarıq 24'ü bölərik 100'ə. Alınacaq 2250. Demək ki, bu cəmi 12 ay ərzində 2250 manat pul ödəməlidir. Bir ay ərzində nə qədər ödəməlidir? Onu tapmaq üçün 2250'ni bölərik 12 ay isə 12'yə bölərik. 15.000'i 3600 eləyir. Qarışdırdım. 3600 eləyir. Deməli 3600'ün bir ayda nə qədər olduğunu tapmaq üçün 3600'ü bölərik 1'ə 12'yə alınacaq 300. Demək ki, ayda 300 manat deməli faiz ödəməlidir əlavə. C bankında 6 ay ərzində tapmaq üçün 15.000'in vurarıq 15'ə, yəni 15 faizini taparıq, bölərik 100'ə. Alınacaq 2250. 2250'ni də bölərik 6'ya. Alınacaq 375. Yəni 375 manat ayda əlavə faiz ödəməlidir. A bankı, qeyd edim ki, A bankı ayda 450 manat əlavə ödəyərsə, demək ildə nə qədər ödəyər A bankı? 450'ni vurarıq 12'ya. Alınacaq 5460. Aylıq 5000, deməli, ildə əlavə faiz gəliri 5460 manat olar. B bankı artıq biz bilirik 3600 manat. Yəni illik faizinə görə hesablamışdıq. İllik cəmi əlavə faiz 3600 manat olacaqdır. İndi isə C bankına baxaq. C bankı 1 aya 3375 manatdırsa, 1 ilə 375-i vurarıq 12-yə, alınacaq 4500 manat. Yəni, buradan artıq məlumdur ki, hər birinin illik ümumi əlavə gəliri nə qədər olar. Buradan da baxar ki, ən sərf eləyən, yəni ən az faiz olacaqdır. B bankı, deməli, B bankı daha az pul ödəyər. Yəni, buradan da illik ən az faiz ödəyən bank, yəni bu bankın, yəni bu kreditin şərti daha əlverişli olacaqdır. Yəni, ən az əlavə bu qədər pulun üzərinə ən az B bankında faiz gələr. 22-ci tapşırıqda birinciyə baxırıq. Aşağıdakı pul məbləğlərinin tələb olunan faizlərini hesabla, faizlərini tapın. Birincidə 400 manatın 3,5 faizini. 400-ü vurarıq 3,5-ə, bölərik 100-ə. Deməli, bu zaman olacaq 14. İkinci, 7000 manatın 9,2 faizini. 7000-i vurarıq faiz göstərən ədədə 9,2-yə, bölərik 100-ə. Bunu da hesablasaq, alınacaq 644 manat. Üçüncüdə 3250 manatın 12 faizi. 3250-ni vurarıq faiz göstərən ədədə, bölərik 100-ə. Alınacaq 390. Yəni 390 manat. Dördüncüdə isə 2755 manatın 0,3 faizi. 2755 manatın 0,3, yəni 0,3-ə vurub 100-ə bölərik. Buradan da alınacaq 8,265. 8,265 manat. Bu şəkildə. Videolarımı bəyənirsinizsə, kanala abunə olmağı və bəyənməyi unutmayın.